Ülviyə xanım, xoş gəlmisiniz. Balamızın adı nədir? Uğur. Uğur, sən xoş gəldin, Uğur. Uğurun neçə yaşı var? 3 yaşı var. Elə onun problemi üçün müraciət eləmişəm. Nədir problemi? 3 yaşı var, danışmır. Uğur. Təkəm-təkəm sözlər deyir, danışmır. Ancaq bir müddətdir ki, Narınc Psixoloji Mərkəzi aparıram. Yəni bu müddət ərzində çox gözəl nailiyyətlər olubdu. Ancaq maddi duruma görə yəni davam elətdirmək. Olacaq da, sən Narınc Psixoloji Mərkəzi deyirsən. Onun sahibəsi də buradadır. Sən ay gəlmirsiniz, hə? Bəli, bir bəli. Ay, bir ay artıq. Bəli, çıxanım, bəli. Maşallah, heyranam Zeynə. Hər gün neçə uşaq və hamısını da xatırlaya bilirsin. Heç mi danışa bilirsin? Az öncə mənə deyəndə mən geçə bilirsin. Kimsə şey, görən kimi. Necəsən? Tamam, danışa bilmir. Bəlkə də onun agresiyasını uşaq yaşayır. Siz müalicələr sadəcə dayanıb imkan yoxdur deyirsiniz. Davamını mı istəyirsiniz? Bəli, bəli. Sizə bir söz deyim mi? Özündən qabaq. Çox doğru gündə gəlmisiniz. Yəni, özü buradadır. Bəlkə başqası onun adına deyəcəkdi. Mən əminəm, amma bir də özündən eşitdim ki, tam. Uğurumuzun 3 yaşı var bildiyim qədərilə. Özdə 3 yaşında bir uşağın söz bazası 2000-dən çox olmalıdır və mürəkkəb cümlələr, söz birləşmələri ən sadə formada heç olmasa bunları deməsi lazımdır. Amma uğurumuzun nitq səviyyəsi, mən keçən ay xatırlarım qəbulunda olmuşdur. Yəqin ki, bir aydır hələ gəlmiş seanslara. Artıq bir aya öz effektini göstərib. Bəli, söz bazası artıb. Artıb, tək-tək sözlərdir. İndi imkansız. Bizi azalacaq. Hələ bir aya artıq uzun sözlər deməyə başlayıb. 2 aya da gəlib şeir deyəcək bizə. İnşallah. İnşallah mərkəz olaraq nə kömək lazımdır eləməyə hazıram. Mən Zeynallı Ülviyə, Zeynallı Uğurun anasıyam. Uğurda 2 yaşından sonra nitqində problem ortaya çıxdı. Danışa bilmir, ünsiyyət qura bilmir heç bir uşaqla. Narınc xanım, sizdən xahiş edirəm. Bizi qəbul eləyəsiniz, Uğuru qəbul eləyəsiniz. İstəyirəm ki, oğlum yaşıtlarından heç birindən geri qalmasın. Bu da öz yaşıtları kimi gələcəkdə məktəbə getsin, ünsiyyət qura bilsin. Uğur 3 yaş yarımındadır. İlk öncə biz bura müraciət edəndə, Narınc xanım müraciət edəndə Uğur heç danışmırdı, söz balansı yox idi. Yaşlarından geriyə qalmışdı. Uğur heç bir şey tanımırdı, meyvə tanımırdı, heyvan tanımırdı. Hətta oğlanla qızı belə aid eləyə bilmirdi. Narınc xanım müraciət edəndən sonra 5 ay ərzindədir ki, biz bura gəlirik. 5 ay ərzində çox gözəl irəliləyişlərimiz olubdu. Uğur artıq danışır, sərbəst danışır, sosiallaşır. Yaşıtlarımla ünsiyyət qurmağı bacarır artıq. Meyvə tərəvəzləri seçir, hansı olduğunu bilir, adlarını deyir hətta. Buna görə başda Narınc xanım olmaq şərti ilə Elnur müəllimə və bütün Narınc Psixoloji Mərkəzinin bütün mütəxəssislərinə təşəkkürümü bildirirəm. Onlara nə qədər təşəkkür etsəm azdır. Onlar sayəsində artıq Uğur yaşıtlarımla bərabər oynayır, gülür, əylənir, danışır.